sağlamlıq imkanları məhdud uşaq anlayışı olmayacaq. Onların içərisində də xəstəliyin xarakterinə uyğun olaraq ağır dərəcədə olanlar daha yuxarı ödənişlər alacaqlar. Bu sözləri Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin Əlillik Siyasəti Şöbəsinin müdiri Sabir Qocayev Facebook'da yayımlanan Sosial Saatda bildirib. Birinci qrup əlillərə qulluq edən şəxslərə ödənilən 80 manat da daxil olmaqla ümumilikdə 430 manat verilirdi. Lakin eyni diaqnozla olan uşaqlara ödənilən vəsait daha çox məbləğ ödənilirdi. Misal üçün, autizm xəstəsi olan uşaqlara 18 yaşına qədər 280 manat ödənilirdisə, artıq 1 yaşından ömürlük 430 manat alacaqlar, deyə Sabir Qocayev əlavə edib. Siyasət şöbəsinin müdiri onu da bildirib ki, əvvəl əlilliyin meyarları 123 idisə, artırılaraq 563-ə çatdırılıb. Bunun nəticəsində indiyə qədər əlillik ala bilməyən şəxslərin də bir çoxu əlillik ala biləcək. Əlilliyi müddətsiz olanlar yenidən dəyərləndirməyə cəlb olunmayacaq. Aparılan islahatların mahiyyəti insanları yoxlamalara cəlb etmək deyil, sistemə əl çatanlığı təmin etməkdir. Yeni əlillik meyarlarında əvvəlki meyarlardan fərqli olaraq kombinə olunmuş xəstəliklər üzrə əlillik dəyərləndirilməsi ayrı aparılacaq. Bu o deməkdir ki, eyni anda hər iki xəstəliyi olan insanlar fərqli meyarla əlillik dərəcəsi alacaqlar. Yəni insan eyni anda həm görmə, həm də eşitmə qabiliyyətini itiribsə və ya eşitmirsə və danışmırsa, bunun üçün fərqli meyar alacaq. Həmin şəxslər müddətsiz meyarlarla dəyərləndiriləcək. Xatırladaq ki, kimin əlillik sənədində əmək qabiliyyətsiz yazılıbsa və bu səbəbdən işə düzəlməkdə çətinlik çəkirsə, bizə müraciət edərək həmin ifadənin dəyişdirilməsinə nail ola bilərlər. Uzun müddətdir TİSEK-lərə tapşırılıb ki, əmək qabiliyyətsiz anlayışı ən ağır xəstələrə, xüsusən psixiatrik xəstəliyi olan şəxslərə yazılsın. Artıq bizə bununla bağlı müraciət edənlər var.